Dəyərli izləyicilərim, sizlərə bazar dəyərindən hardasa 50 min manat aşağısına təklif olunan, təcili satılan düşmə bir həyət evini təqdim edirəm. 6 sotda top atsan dağılmaz bir villadır. Hər mərtəbəsi monolit beton, parket, ideal təmir, ideal tikiliş, ev də torpaqda kupçadır. 220 kvadrat metrlik sahəyə malikdir. Əlavə olaraq qeyd edim ki, yerləşmə yeri hündür, havası təmiz, birbaşa Duz gölünə mənzərəsi olan bağlı, bağçalı bir ərazidə yerləşir. Ətraf qonşuluq, məhəllə, küçə boyu villalardan ibarətdir. Belə desək, ərazinin ən yaxşı yeri, ən bahalı məhəlləsi. Çox təcili satılır dəyərli izləyicilərimiz. Əmlak satış bazarında bu qiymətə ev yoxdur. Yəni burada istəsəz yolu asfaltlı bir obyekt edə bilərsiniz. Baxın bu hissədə asfalt yolun kənarıdır. Bağı, bağçası elə mən qarışıq bir çoxunuzun axtardığı bir evdir. Həyətdə əldamsı, həyətdə besetkası, 40 tonluq su baseynisi. Yəni burada su, leysan, fırtına, tufan olsun, bir damla da belə olsun, yağış damlası qala bilməz. Elə hündür bir ərazidədir. Həyətdə belə bir gözəl besetkası var. Mətbəx hissəsi yığılıb, evin yan hissəsinin arxasına keçmək olur. Həyət üçün sanuzelinə kimi var. Qiymət 190 min manata çox təcili olaraq endirilib. Yəni axtarın, araşdırın, baxın. 190 min manata belə ev yoxdur satışda. Yəni bu ərazidə boş torpaq alsaz, minimum bilənlər bilir ki, 20 mindir burada torpağın sotu. 120 min boş bu evin torpağı edir. Boş bu evin torpağı 120 min manat edir. Yəni torpaq alsaz bu qiymətə belə bir ev tikib ərsəyə gətirmək qeyri-mümkündür. Təcili satılır, düşmə variantdır, bir daha da qeyd edirəm və həyətə də heç bir qonşunun pəncərəsi baxmır. Yol kənarı evdir, ideal evdir, ideal proyekti var. Gəlin sizlərə evimizin daxili hissəsini təqdim edim. Evə daxil olduqda baxın belə bir gözəl giriş hissəsi bizi qarşılayır. Sağ hissədə yerləşir qonaq otağı. Tavan hündürlüyü standartdan artıqdır. Videomuz uzun alına bilər, amma çalışdığım qədər tam ətraflı məlumatları qeyd edirəm. Baxın pəncərə kənarına kimi mərmərdir. Çox keyfiyyətli iş görülüb bu evdə. Tikintidən, təmirdən anlayışı olanlar, yəni ərazini tanıyanlar bilər ki, bu evi bu qiymətə doğrudan da ucuz satılır. Masazır qəsəbəsi Lider Marketin küçəsi. Burada Milyonerlər küçəsi adlanan bir yer var. Masazırın ən bahalı evləri buradadır. Həmən o ərazidə sizlərə 6 sotda paket kupçalı, hər mərtəbəsi monolit beton, bina üslubunda inşa olunmuş mükəmməl bir ev satılır. Mükəmməl. Bura mətbəxi. Yəni elə bir evdir ki, dayıdan soruşuram ki, niyə bu qədər ucuz satırsan bu evi? Deyir ki, təcili pul lazımdır. Təcili pul lazımdır deyə bu qiymətə satıram. Yəni bu ev bu qiymətə satılası bir ev deyil. Yəni mən özüm neçə ildir bu işin içindəyəm. Bilirəm ki, bu evi bu qiymətə doğrudan da ucuzdur. Evdə də çox az bir müddət yaşayış olub. Gəlin qalxaq ikinci mərtəbəyə. Pləkanlar da rahat pləkanlardır. Dəyərli izləyicilərimiz, evin qiyməti endirilib, bir daha da qeyd edirəm, 190 min manata bu satılmalıdır. Konkret olaraq elə bir evdir ki, təcili satılmalıdır. 7 otaqdan ibarətdir. Bura bir yataq otağı. Bu yataq otağının daxilindən bir yataq otağına keçid var. Yəni burada 2 dənə desk otaqdır. Polu parketdir. Evdə yaşayış yoxdur. Bunu qeyd edim. Bura bir otağıdır. Bura belə bir zalıdır, oturma otağıdır, TV stendi, televizoru var. Burada bir otaqdır. Maşallah otaqdan boldur. Yəni burada bağça da edə bilərsiniz. Burada da bir otağı var. Bu balkon hissəsidir. Balkonu bağlanılıb. Nəsə bir burada qardırob otağı, ofis kimi də istifadə edə bilərsiniz. Və açıq balkon, hündürlü, birbaşa panorama Duz gölünə. Mükəmməl bir evdir, əla təklifdir. Gəlin inşallah ki, biraz da endirim edər.